Salam, Azərbaycan dilində xəbərlər proqramı Muamberin 18.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kübərovadır. Sinovac ilə peyvəndləmə üçün qeydiyyat 21 may cümə günü başlayacaq və peyvənd 24 may tarixindən etibarən mümkün olacaq. Bu barədə Gürcüstanın 1-ci kanalına Milli Xəstəlikləri Nəzarət Mərkəzindən məlumat verilib. Onların qeyd etdiyinə görə qeydiyyatın başlama saatı sabah açıqlanacaq. Sinovacın istehsal etdiyi CoronaVac peyvənd 32 ölkədə səlahiyyətlidir. Patayım Naca deyir ki, peyvənd yaxın günlərdə Dünya Səhiyyə Təşkilatından icazə alacaq. Gürcüstanda 1160 yeni koronavirus halı aşkarlanıb, 20 pasiyent dünyasını dəyişib. 1302 nəfər sağalıb, 24 saat ərzində 29209 test aparılıb. Buna görə ölkədə gündəlik koronavirusun aşkarlanma nisbəti 4,11%-dir. Son 14 gündə 4,58%, son 7 gündə isə 3,81%. Son 24 saat ərzində dünyada 515 mindən çox yeni COVID-19 halı aşkar edildi. Epidemiya nəticəsində son günlərdə 11 mindən çox insan həlak oldu. Yoluxma hallarının 55%-i Cənubi Şərqi Asiyadan gəlir. Xüsusilə də Hindistanda vəziyyət ağırdır. İkinci yerdə Şimali və Cənubi Amerika, üçüncü yerdə isə Avropadır. Ümumilikdə dünyadakı yoluxmuş insanların sayı 163 milyon aşır. Bunlardan virusun 3 milyon 380 mindən çox insanda ölümcül nəticələndiyi təsbit edildi. Gürcüstanın baş naziri İrakli Qaribaşvilinin İspanya krallığına səfəri başlayıb. Baş nazir İspanya kralı 6-cı Filip və kraliça Letizia ilə birlikdə sərgi mərkəzinin ev sahibliyi etdiyi beynəlxalq turizm sərgisini ziyarət etdi. Gürcüstan tədbirdə tərəfdaş ölkə kimi iştirak edir. Onlar İspanyadakı Gürcü diaspor tərəfindən qurulan Georgia Dance Akademinin ifasında iştirak etdilər. Baş nazirin rəhbərlik etdiyi Gürcüstan nümayəndə heyətinin tərkibinə baş nazirin müavini, Xarici İşlər naziri David Alqaliani, İqtisadiyyat və Davamın İnkişaf naziri Natiya Turnava və Ətraf Mühit və Kənd Təsərrüfatı naziri Levan Davidaşvili daxildir. Qanuni məşğulluq proqramı çərçivəsində Almaniyaya gedən Gürcüstan vətəndaşlarına görə xaricə getdikləri şərtlər yerinə yetirilmir. Onlara görə qeyri-insani şəraitdə yaşamaq məcburiyyətindədirlər. Xüsusilə dözülməz sanitariya şəraitinin olduğu 24 kvadrat metr ərazidə 24 nəfər qadın və kişi birlikdə yaşayır. Müqavilədə göstərilən, lakin tamamlanmayan qida problemləri də var. Həm də əmək haqqı vəd olduğundan 3 dəfə azdır. Qanuni məşğulluq proqramı yolu ilə Almaniyaya gedən vətəndaşlar Gürcüstan hökumətindən cavab istəyirlər. Patriarxlığın İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəhbərinin dediyinə görə Dmanisdəki münaqişəni daha geniş miqyasda böyütmək cəhdi bəzi xarici qüvvələrdən təşəbbüs olundu, dedi Andrea Cagmaiti. Münaqişənin həllinin yaxşı bir şey olduğunu və bu addımın gücləndirilməli olduğunu söylədi həmçinin. Barışıq və vətəndaş bərabərliyi üzrə Dövlət Naziri Teyax Flediyani bugün ailə özləri və qohumları ilə birlikdə Giga Otxozaryanın məzarını ziyarət etdi. Abxaziyanın işğal xətti yaxınlığında Gürcüstan vətəndaşı olan 30 yaşlı Giga Otxozaryanın öldürülməsindən 5 il keçir. Teyax Flediyani bir daha Otxozaryanın ailəsinə, üzvlərinə baş sağlığı verdi və hökumət adından hər tərəfli dəstəyi vəd etdi. İraqli Qaribaşvilinin sözlərinə görə hökumət Giga Otxozaryanın qətlində günahkar olanların hamısının qanunun bütün qüvvəsi ilə cəzalandırmaq üçün əlindən gələn edir. Otxozaryanın qətlinin 5-ci il dönümündə baş nazir Facebookda bu dəhşətli cinayətin Gürcüstan vətəndaşlarının həyata son qoyan bir işğal növü olduğunu yazdı. Parlamentə Avropalı Gürcüstan siyasi ilə daxil olan Tariel Nakaidze bu yaxınlarda qanunverici orqanın fəaliyyətinə qatıldı. Tariel Nakaidze dünən Avropalı Gürcüstanı tərk etdi və bugündən etibarən parlamentdə müstəqil bir millət vəkili olaraq çalışacaq. Bu mərhəldə Nakaidze heç bir fraksiya və partiyada birləşməyi planlaşdırmır. Ona görə parlamentə etnik və dini azlıqların hüquqlarını qorumaq üçün daxil oldu. Buna görə isə parlamentdə işlərkən bu məsələlərə diqqət yetiriləcək.
31 oktyabr parlament seçkiləri ilə əlaqdar İstintaq Komissiyasının üzvləri iş planını müzakirə etmək üçün sabah diplomatik korpus və qeyri-hökumət təşkilatları ilə görüşəcəklər. Komissiyanın dünənki iclasında seçki məntəqələrinin müəyyən bir hissəsinin canlı sayılacağı, bunun üçün 12 sayan şəxsin işə götürülməsi qərarı alındı. Gürcü Ordusu və Avropalı Sosialistlərdən başqa heç bir partiya bu mərhələdə parlament İstintaq Komissiyasına daxil olmağı planlaşdırmır. 31 oktyabr seçkilərini öyrənmək üçün hökumətin təklif etdiyi format müxalifət üçün qəbul edilməz və təsirsizdir. MF4 avtomatik odlu silah istehsalına dair Gürcüstan Müdafiə Nazirliyi ilə bir Yahudi şirkəti arasında müqavilə imzalanıb. Müasir silahların istehsalı üçün ilin sonunda yeni bir Delta Gürcü Yahudi müəssisəsi istifadəyə veriləcək. Əməkdaşlıq müqaviləsi bugün Gürcüstan Müdafiə Naziri və Yahudi şirkətinin nümayəndələri tərəfindən imzalanıb. Deltanın himayəsi altında müasir avadanlıqla təchiz olmuş müəssisədə MF4 avtomatik odlu silahların tam texnoloji prosesi həyata keçiriləcək. Gürcüstan Müdafiə Qüvvələrinin komandanı NATO qərargahında xarici həmkarları ilə iki tərəfli görüşlər keçirdi. Danışıqlar NATO Hərbi Komitəsi Müdafiə Qüvvələri komandirləri səviyyəsində iclası çərçivəsində baş tutdu. Müzakirə olunan mövzular arasında Gürcüstan və Qaradəniz bölgəsindəki təhlükəsizlik mühiti, Gürcüstan müdafiəsinin dəyişdirilməsi, NATO Gürcüstan əməkdaşlıq mexanizmləri, o cümlədən Türkiyə, Polşa və Rumıniyanın NATO Gürcüstan əsas paketinin həyata keçirilməsində iştirakı və iki tərəfli hərbi əməkdaşlıq idi. Yerli sakinlər sadələşdirilmiş qaydada zonal saatlıq parkingi üçün qeydiyyatdan keçə biləcəklər. Tbilisi hökumət iclasında Qaxaqalacın izah etdiyi kimi əhalinin bir hissəsi bu mövzuda problem yaşadığından Tbilisi meriyasının qərarına görə qeydiyyat prosedurları 7 iyundan etibarən sadələşdiriləcək. Xilas edicilər Omalodan iki zəif qalan şəxsi köçürdülər. ABŞ vətəndaşı fotoqrafın Axmedab bələdiyyəsinin Omalo kəndində səhhəti pisləşdi və xəstəxanaya aparılması üçün xilas edicilərin köməyinə ehtiyac oldu. Omalo yaxınlığındakı dağlarda səhhətinin pisləşməsi səbəbindən təcili tibbi yardım almağa ehtiyacı olan 61 yaşındakı bir çoban da var idi. Bu yerlərdə avtomobil yolu olmadığına görə mesajlara təcili yardım xidmətinin xüsusi yardım xidməti cavab verdi. Omalo xidmət istiqamətində yanğın söndürənlər Sərhəd polisi vertolyotu ilə Tbilisidən ayrıldılar. Hər iki vətəndaş yanğın söndürənlər tərəfindən tibb müəssisəsinə aparılıb və həkimlər müvafiq yardım göstəriblər. Bu, sizə 18.00 üçün çatdıracağım son xəbəridir. Sizinlə 20.00-ə kimi sağolaşıram. Sağ olun, salamat qalın.